Evet, deməli. Bugünkü mövzumuz, daha doğrusu bugün bir mövzu keçəcək və bölməmizi bitirəcək. Bugünkü mövzumuz y bərabərdir k bölünsün x funksiyası və onun grafikidir. Y bərabərdir k bölünsün x funksiyası. Bəzən buna y bərabərdir k yox, 1 bölünsün x vurulsun k deyirik. Adətən çox vaxt bu istifadə olunur. Yəni burada nə deməkdir? Burada x-a qiymətlər verib y-ə alırıq və yaxud da y-ə qiymətlər verilibsə yerinə qoyub x-i tapırıq. Yəni əsas tərəf, asılı tərəf. Bizim asılı tərəfimiz y tərəfidir həmişə. Əsas tərəfimiz də x tərəfidir. Çünki nəyə görə y-ə asılı tərəf deyirik? Yəni x-a cavab qiymət verməsə y-ə tapa bilmərik. Buna görə də y asılı tərəf adlanır. Bu funksiyanın grafiki, məsələn, tutaq ki, bir qrafik çəkək. Bu mənim y oxumdur, bu da mənim x oxumdur. Bu funksiyanın grafiki hiperboladır. Hiperbola nə deməkdir? Bax, belə formada. Ya, daha doğrusu, bax, belə gəlir, belə gedir. Ovalvari gedir. Ya, birinci, bura bilirik ki, birinci rübdür, bura ikinci rübdür. Bura üçüncü rübdür, burada dördüncü rübdür. Ya birinci, üçüncü rübdən keçir, ya da ikinci və dördüncü rübdən keçmiş olur. İndi baxır o qiymətləri hansıları veririk ki, o hansı rübdən keçmiş sayılır. Tutaq ki, bir dənə mən funksiya götürüm. Y bərabərdir 8 bölünsün x. Burada y-imdir, x-imdir, k-m neçədir? K burada 8-dir. K bərabərdir 8-ə. Çünki k böl x deyildi funksiyam. Burada k-nın yerində 8 durur. Ona görə 8 mənim k-m adlanır. Bu funksiyada gəlin görə hansı qiymətləri alacaq? Bunun grafikini tərtib etməliyik. Məsələn, deyirik ki, bir dənə beləncə cədvəl qururuq, və cədvəlim x, bura x-dır, bura y-dir və qiymətlər ayırırıq cədvələ. Xüsusi qiymətlər veririk. X-a verirəm, məsələn, -8, verirəm -4, verirəm -2, -1, 0, sonra 1, 2, verirəm 4, bir də verirəm 8. Bu qiymətləri verirəm. İndi gəl tapaya görə x-a hansını verəndə hansı alınır? -8 verirəm x-a. Cavabım nə olur? Y-im olur -1. Yəni, -8-i bura qoyuram da, x-in yerinə qoyuram. X-a verirəm -4. Y-im nə olur? -2. X-a verirəm -2. Y-im olur -4. -1 verəndə -8. 0 verəndə təyin olunmur. Bax, təyin olunmayıb. Niyə görə? Çünki 0-a bölmə yoxdur, ona görə. 1 verdikdə cavab alındı 8, 2 verdikdə 4, 4 verdikdə 2, 8 verdikdə 1. Düzdürmü? Bunu təyin etdik. Gəlin bir dənə qrafika çəkək. Bir dənə qrafik çəkirəm. Həmin qrafikdə y-imdir, bu da mənim x-imdir. Bu cədvəli tərtib etmək çətin deyil ki, bunu artıq bildik də. Yerinə qoyuruq, tərtib edirik. Desək ki, nə bildik orada x-a 8 veririk? Əgər cavabları versə, özü verib cədvəli. Verməsə, başlayırsa 0, 1, 2, 3, 4. 4-dən çox verməyin, ehtiyac yoxdur o qədər də. 4. 4-ə kimi verdiniz, eyni şeylərin mənfisini də verin. Mənfisini də verin ki, həm mənfi hissədə cavab almış olaraq, həm müsbət hissədə cavab almış olaq. İndi, mən qrafiki qururam. Grafikdə quranda, bura yazıram 2, 4, 8, 10. Niyə görə bunu 2-2 qurdum? Çünki cavablarıma baxıram.
cavablarım elə bir rəqəmlər ki, 8-ə kimi. Mən burada 8-i düzsəm, 8 dənə. Çox sıxlıq olacaq. Ona görə 2-2 düzmüş oluram. Burada buna ehtiyac var. 2, 4, 8, 10 da ehtiyac yoxdur. Burada 2, -2 özdə. -4, -8. Burada -2, -4, -8, -10. -10. İndi başlayaq işarələməyə. Bax dedik x-a 8, -8 verdikdə y-in -1 olurdu. X oxum bu oxdur da, x oxum. Bu da y oxumdur. X oxum -8-dən gəlirəm -1-ə kimi. Bax bura. Bax sanki bax x-im buradan gəlib buradan dönməli deyiləm mənfiyə doğru. Bax biraz da yuxarıda göstürüm. Bax bura. Bura mənim -8 1-dimdir. Sonra keçdim -4 2. -4-dən 2-yə bax bura. -2-yə. X-imin -2-sindən -4-ə. X-in -2-sindən gəldim -4-ə. Bax bura. Sonra x-in -1-indən y-in -8-nə bax bura. Düzgün bir dəqiqə. Bura. İndi keçdim bu tərəfdən. 0 nöqtəsində təyin olunmayıb. 0 nöqtəsini qurmayacağım. Bura təyin olunmayıb. Dəymir çünki ora. Gəldim. 1 verdikdə, bax x-a 1 verdikdə, bax gəldim bax bura. 2 verdikdə gəlirəm bax 4. 4 verdikdə gəlirəm 2. 8 verdikdə nə gəlirəm? 1. Nöqtələri qurdum. İndi siz damalarla çəkəcəksiniz də, məndə yerim azdır. Damalarla qurduqda gəldik nəyə? Bax nöqtələri birləşdiririk. Buradan da nöqtələri birləşdiririk. Belə formada gəlib. Hiperbola qurdum. Neçənci rübdə yerləşdi? Həm birinci rübdə yerləşdi, həm də rübdə yerləşdi. Aydındırmı? İndi elə bir rəqəmlər verilə bilər mənə, 2 ilə 4-də yerləşə bilər. Elə bir rəqəmlər yerləşir. Desə ki, mənə hansı müsbət aralıqda yerləşir, o zaman sadəcə 1-i götürəcəm. Çünki bu tərəf müsbət deyil. Ona görə. Desə ki, hansı mənfi aralıqda yerləşir, 3-cü rübdə yerləşir. Yəni bu 1-də deyil. Aydındırmı? Sualı olan varsa versin. Dərsimiz bu qədər idi.